Hər zaman müxalifəti 20 yanvar və Xocalı soyqırımlar zamanı provokasiya etməkdə ittiham edən hökumət nümayəndələri bu dəfə özlərini yaman ələ veriblər desə yanılmarıq. Xocalı soyqırımından 27 il ötür və Xocalının anım günü münasibəti ilə müxalifət partiyaları Anaharaya abidəsinə yürüyüş ediblər. Lakin bu yürüşün qarşısı köbut şəkildə alınıb. Bu zaman polis zərbəsindən yerə yıxılan Müsavat partiyasının yaşlı bir üzvü infarkt keçirib. Hadisə yerinə təcili tibbi yardım maşınlar gəlib. Məsələyə hansı aspektdən yanaşılsa da bu xoşa gələn hal deyil. Daha bir yadda qalan hadisə isə Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimlinin qarşısını kəsərək özünü bloger adlandıran bir şəxsin əcaib davranışı olub. O, Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrini xaricdən qrant almaqda ittiham edərək oğlu ilə bağlı suallar ünvanlayıb. Həmin görüntüləri təqdim edirik. Sən baxın, baxın. Cənab prezident oğlu da əskərdir. Sizin oğlunuz göndərlərdən çıxır. Baxın. Budur. Əl uzatma. Əl uzatma. Əl siz demokratik görüş, əl marina olmaz. Bəli. Mən suamı verirəm, sizə cavablandırıram. Sizin oğlunuz da bu şəkilləri görsün də. Adam qaynaqladı. Hayır. Parti qrantlar hesab olmaz. Hayır. Buyurun. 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 Sən o dahi prezident. Ona mən prezidentə qurban olaram. Bəli. Qurban olaram. O prezidentə qurban olaram. Bəli. Olmadan da sonra yeyə bilərəm. Mənim prezidentimin oğlu əskərdir. Özünü bloger kimi qələmə verən bu şəxs Ata Abdullazadədir. Bəs Ata Abdullazadə kimdir? Ata Abdullayev hər zaman müxalifətin mitinglərində etirazçılara qarşı zor tətbiq etməklə tanınıb. Bu şəxs özünü sadə vətəndaş kimi təqdim etsə də, sonralar mətbuat onu ifşa edib və bəlli olub ki, Ataş ləqəbli Ata Abdullayev polisə ictimai dəstək üzvüdür. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Orxan Mənsurzadə açıqlama verərək məlumatları təsdiqləyib və bildirib ki, həqiqətən də Ata Abdullayev adlı bu şəxs Polisə İctimai Dəstək Şurasının üzvüdür. Mətbuatda yazılan məlumatlarda qeyd edilir ki, Ata Abdullayev tanınmış iri şirkətlərdən birinə qarşı dələduzluq edərək 100 min manat ziyan vurub. Elə bu səbəbdən ona qarşı cinayət işi açılıb və 7 il şərti cəza alıb. Ortaya qəribə bir sual çıxır. 7 il şərti cəza almış bir şəxs cəza müddəti bitməmiş ölkəni necə tərk edə bilər? Qeyd edək ki, son günlər Ata Abdullayev adlı bu şəxs video blogerliyə başlayıb və Avropa ölkələrini gəzərək xaricdəki mühacirlərə özünə məxsus şəkildə etiraz edərək onların şəkillərini küçələrə yapışdıraraq ələ salır. Rəsmi olaraq heç bir yerdə işləməyən bir şəxsin Avropa ölkələrini gəzməsi və bahalı həyat tərzi sürməsi belə özü sual olaraq qalır. Və buradan da açıq-aşkar görünür ki, Ata Abdullayev hakimiyyət tərəfindən müəyyən imtiyazlar alaraq müxalifət nümayəndələrinə qarşı belə hərəkətlər edir. Ən maraqlı sual isə budur. Yəni, hakimiyyət Ata Abdullayev kimlərin ümidinə mi qalıb? Orduxan qəhbədir. Orduxan kimdir? Orduxan... Orduxan... Halal olsun, hə. Gəyin, bir dənə də deyim. Orduxan kimdir? Orduxan? Orduxan... Təqdim edəcəyimiz digər videoda isə Neftçala sakininin öyrədilmiş şəkildə kamera arxasına keçərək xaricdə yaşayan fəal mühacirləri təhqir etməsi görüntüləri yer alır. Həmin kadrları təqdim edirik. Mən Təhməzov Azad Əbülfəzov, Neftçala rayonunun Banka qəsəbəsi. Mən Banka qəsəbəsindən burdan Almaniyada o gedib faşistlərə qoşulan o Orduxana deyirəm ki, orduğa yiyəliklə, şərəfsiz. Durmusan oradan sən mənim Ali Baş Komandamızın dalıcan oradan palaskat edirsən. Axmaq səhə kimilər idi, torpağı qoydu 92-ci ildə qaçdı. Ümumilliyədir Heydər Əliyev gəldi, biz 12 yaşımız var idi, 38 yaşım var, 12 yaşım var idi, çörək yox idi. Gəldi bizə millətə unu keçirdirdi. Siz o günlər yadınızdan çıxıb şərəfsizlər gedmişsən orada. Axıllı ol, axıllı ol, oynama. Sənin ordunu dağıdacam. İlhamın ordusunda bizi kimi oğlanlar çoxdur. Mübariz dünyasını dəyişib gedib, ancaq bizlər varuq, millətin, xalqın dalında dayanmışıq. Gedmişsən, oturmuşsan onun qucağında, kişi olar, kişi kimi danış. Nə olub şuralla Azərbaycana? Ordumuz da var,
Həməşə də Ali Baş Komandanımızı gözləyirik. Bir də kəlməsinə gedib alacaq. Hələlik bir sülh istəyirik. Onların da... Beləliklə, belə qənaətə gəlmək olur ki, son illərin ən izdihamlı mitingi olan 19 yanvar mitingindən sonra hökumət xalqın ayağa qalxmasından xeyli ehtiyatlanıb və hətta bu cür cılız addımlar atır.